O vaxt həmin hərbi prokuror və ya başqa prokuror mənim üstümə səs qaldıra bilər ki, mənim o prokurorun qarşısında çox böyük cinayətlərim oldu. Da belə çıxdı. Mən nazir olaraq, mən niyə prokurordan qorxmalıyam? Niyə? Ola bilər ki, ilk məqamda prezidenti bundan xəbəri olmayıb. Amma tank satırlar deyir. Erməni gəlir, ürəyi istədiyini eləyir. Özdə kimlər? Adicə maxilər, müddətdən sonra xidmət eləyənlər, sıravilər. Bəs onda briqada komandiri nədən ötürüdü? Korpus komandiri nədən ötürüdü? Baş qərargah rəisi nədən ötürüdü? Bunların heç birinin bundan xəbəri yoxdursa, deməli bu ölkə idarə olunmur. O cümlədən də prezident. Xeyr, bunların hamısının xəbəri var. Bu, əvvəldən onları elə hazırlayırlar ki, orduda, Cevinç xanım, dəyərli izləyicilər, əgər orduda rüşvət baş alıb gedirsə, təbii ki, hərbi komandir, prokuror söz sahibi olacaq. Onların hamısı haqqında prokurorda kifayət qədər materiallar var. Və ona görə də səsini qaldıran kimi onlar dilini qarnına soxmalıdırlar. Deyir, prezident hesab eləyirsə ki, bununla baş girəcək mümkün deyil. Azərbaycan xalqı bir nəfər kimi ayağa qalxacaq. Bir nəfər kimi. Bəli, müddət lazımdır. Mən hesab eləyirəm ki, Azərbaycanı sevən xaricdəki, daxildəki qüvvələr, bu işin ortaya çıxması üçün can çaba verən hər kəs bu məsələnin həll olunması üçün kimliyinə asılı olmaq yumruq kimi birləşəcək bu xalq. Əgər İlham Əliyev qalxıb bu xalqın tərəfinə keçərsə, onda İlham Əliyev xalqa müraciət eləməlidir. Keçməyə qeyrəti, cəsarəti, imkanı yoxdursa, deməli, o da həmin o canilərlə bir sırada qalacaq. Bu ikinci yolu yoxdur. Hörmətli Sevinç xanım, bu yoxdur, bu ola bilməz. Bu dünya tarixində belə eybəcər bir şey olmayıb. Sən, Maxin, deyirlər ki, tank satıbdır. Öy Allah yıxmasın. Bu qədər milyardlarla pul xərclənibdir texniki vəsaitlərə, gecə görmə cihazlarına. A, tank 45-46 ton, 30 ton tankı satmaq olarmı? Sonra onu gecə görmə cihazı çıxarılıbdır. O gecə görmə cihazını çıxartmaqdan 15 ton fırlanan o qülləsini qaldırıb oradan çıxartmaq lazımdır. Bu sadəcə olaraq bunlara eləyin bu işi deyən namussuzlar, bunlar o qədər rahat, o qədər arxeyin salıbdır ki və onlar elə şeylər istintak materialında yazıbdırlar ki, Allaha and olsun, nə deyim, məştəqada 40 il yatan dəli də onu yazmaz. Bunlara bu qədər deyilir, arxeyin olun, heç də olmayacaq. Ona görə də büyüncü gün Xanlar Vəliyev millətə meydan oxuyur, Şəfaət İmranov meydan oxuyur, Zakirin də dili girirdi qarnına. Villa tikməklərlə məşğuldular. Niyə? Zakir də, o biriləri də Rusiyanın yanında, Putinin yanında İlhamdan nüfuzludurlar. Və onlara da qorxma gəldim deyirlər. Bunların milli mənliyi, şərəfi, ləyaqəti, vicdanı yox bu heç. Amma bəs bizim o deputatlar bir nəfər də olsun, Sevinç xanım, bir nəfər də olsun, qalxı o mandatı çırpmayıbdır. Niyə? Səhərdən axşama kimi yaltaqlıq yarışı gedir. Təsəvvür edin, bir parlamentdə deyələr ki, hörmətli İlham Əliyev dənizə baxanda Xəzər dənizi qabarır. Orada yarışdır. Bu millətin taleyi ilə fikirləşən orada kimsə yoxdur. Amma balalarımızı öldürüblər. Mən hesab edirəm ki, bu baş tutmayacaq. İlham Əliyev ya vaxtında xalqa çağırış eləyib, xalqa söykənməlidir, ya da keçib olan sırasında dayananda o da bu xalqın qəzəbi, kini və haqlı nifrəti onu da ayaqlar altında qoyacaq. Mən hesab edirəm ki, başda bütün internet televiziyalarında olan insanlar sonra quzu kimi oturub gecə prezident aparatından paket alıb gündüz yalancı müxalifət olan xatiyyə liderləri bəyanət vermədilər qısa müddətdə ya da istifa verməlidirlər.
Siz bəs ay hörmətli 60'a yaxın düzədiklər bizim partiya sədrinə bir dənə Allah qapısını açsın. Tərtər məsələsinin üstünə gedən partiya sədrlərindən Ələliyevidir. Ələliyevidir. Valla yəqin ki Sevinç xanım siz o işinin sağ olun ki maraqlısınız və çox aparırsınız. Ələliyevin cinayət işi dünya məhkəmələr tarixində belə bir qara bir ləkə kimi dəhsiklərə düşəcək. Ona 4 dənə cinayət işi açıqlar. 4-ü bir yerdə orada 1 qram cinayət məsuliyyəti yoxdur. Niyə? Tərtər hadisəsindən rəhli nə tərək? Bir anda geri durmadan danışırdı. Allah yoluna qapısını açsın. İlham Aslanovu mən hesab İlham Aslanovunu hesablayırdım ki, ən aşağı vəzifə aparıb Respublika prokurorunda istintaq idarəsinin rəisi qoyacaqlar. Bu tutdular. Abid Qafarovu tutdular. Əvəz Allah qapısını açsın Zeynalovu tutdular. Bu nə olan şeydir? Amma milyardları gimiş. Bir gündə cinayətdə adları hallanan Mais Barxudarov, İşmət Həsan vəzifədə və rütbədə qaldırırlar. Bu, Azərbaycan xalqının üzünə üzr istəyirəm ifadəmə tükürməkdir. Yəni, mən səni saymıram. Yox, getdi o vəqlar. O, çayılacaq və biz bu məsələnin axırına çıxasıyıq, hörmətli Sevinç xanım və bütün Azərbaycan xalqını, xaricdə daxildə olan Azərbaycan xalqını bu məqsəd, bu müqəddəs məqam ətrafında birləşməyə çağırıram. Əgər biz bunu eləməsək, bizim yaşamağa haqqımız yoxdur. Onlar onda bizi haqqına minib sürəcəklər. Minib sürməyə də onda haqqları var. Mən onu bilirəm. Hesab edirəm ki, Sevinç xanım, siz də kifayət qədər prinsipallıqla bu məsələnin açılması üçün əlinizdən gələni eləyirsiniz, eləmişsiniz yerdə qalanlarda. Bugün Azərbaycanın birləşməsi mümkün olmayan insanlardan danışmıram. Azərbaycan üçün yaşayan, Azərbaycan xalqı üçün nəfəs alan, onun sevinci ilə sevinən, onun kədəri ilə kədərlənən, namuslu qeyrət, bütün Azərbaycan vətəndaşları, Türkündən, Talışından, Lahıcından, Kürdündən asılı olmayaraq, bu məsələnin ətrafında birləşməlidir.